أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Onları dəhşətli bir sarsıntı yaxaladı. Və onlar öz evlərində üzü qoylu düşüb qaldılar. Onları dəhşətli sarsıntı yaxaladı və onlar öz evlərində üzü qoylu düşüb qaldılar. Musa bizim təyin etdiyimiz vaxt üçün tayfasından 70 kişi seçdi. Onları zəlzələ yaxaladıqda o dedi, Ey Rəbbim, əgər istəsəydim bundan əvvəl onları da, məni də məhv edərdin. Özümüzdən olan səfihlərin etdiklərinə görə bizi həlak mı edəcəksən? Bu yalnız sənin sınağındır. Sən onunla istədiyini azğınlığa aparır, istədiyini də doğru yola yönəldirsən. Sən bizim himayəçimizsən, bizi bağışla və bizə rəhm et. Axı sən bağışlayanların ən yaxşısısan. Bir zaman dağı yerindən qoparıb, onların başı üstündə bulud kimi qaldırmışdıq və onlar da elə zənn etmişdilər ki, dağ onların üstünə düşəcək. Biz onlara, sizə verdiyimizdən möhkəm yapışın və içindəkiləri xatırlayın ki, bəlkə qorxasınız, demişdik. Onlardan öncəkilər də hiylə qurmuşdular. Sonra Allah onların tikililərini özülündən dağıtdı, tavanları başlarına uçdu və əzab onlara gözləmədikləri yerdən gəldi. Yer üzündə təkəbbürlə gəzmə, çünki sən nə yeri yara bilər, nə də yüksələrək dağlara çata bilərsən. Allahın sizi quruda yerə batırmayacağına, yaxud üstünüzə daş kəsəkli tufan göndərməyəcəyinə əminsinizmi? Sonra sizi qoruyan da tapa bilməzsiniz. Onlar isə onu yalançı saydılar. Buna görə də onları qorxunç səsli bir zəlzələ yaxaladı və öz evlərində üzü qoylu düşüb qaldılar. Məyər onlar göydə və yerdə qarşılarına və arxalarına baxmırlarmı? Əgər istəsək, onları yerə batırar və yaxud göyün bir parçasını onların başına endirərik. Şübhəsiz ki, bunda tövbə edib Allaha qayıdan hər bir qul üçün ibrət vardır. Göydə olanın sizi yerə batırmayacağına əminsinizmi? O zaman yer hərəkətə gəlib titriyəcəkdir. Səmud tayfası qorxunc bir səslə məhv edildi. Yer titriyib lərziyə gələcəyi zaman